Bilirik, daimi izləyicilərimiz hal-hazırda ekran qarşısındadır və oyun həyəcanını bir daha yenidən yaşamaq üçün səbirsizlənirlər. Maraqlarınız var? Maraqlarım, elə bir maraqlarım yoxdur, amma boş vaxtlarımda futbol oynamalı, musiqi qulaqasmalı. Aydın, aydın. Ümumi şəkildə hamımıza xas olan maraqlarınız var. Adınız Ramandır, aynan. Bəli. Adətən Roman adı var. Sizin adınız Ramandır. Bəli, Raman. Və dediniz ki, kim qoyub adınızı? Babam. Babanız. Bəli. Onun səbəbini deməyib, açıqlamayın. Yox. Çox maraqlıdır, yəni, adınızın yazılışı. Siz bu qabağı dediniz ki, bu problemi bir addır. Bəli. Niyə? Əksər hallarda səhv düşür, yəni ya Ramal bilirlər, ya Ramin bilirlər, belə səhvlər olur. Maraqlama gəldisə intellektual oyunlara baxmaq, orada iştirakçı olmaq, bədii filmlər izləmək, musiqi dinləmək və s. Siz pedaqoq olacaqsınız. Bəli. Amma pedaqoq olacaqsınızsa, biraz asta danışmağı öyrənin. Çox sürətli danışırsınız və yəni şagirdlər sizi başa düşmək bilər. Maraqlarım əsasən dünya ədəbiyyatı ilə, klasik dünya ədəbiyyatı ilə maraqlanmaqdır. Futbolla da maraqlanıram. Şəkidənsiz. Şəki çox gözəl bir diyardır. Ən sevimli yerlərindən biridir Azərbaycanda. Maraqlanma gəldikdə isə daha çox boş vaxtlarımı dostlarımla keçirməyi xoşlayıram. Və eyni zamanda musiqi ilə məşğul olmaq. Dostlarınızdan hara gedirsiniz vaxt keçirirsiniz? Kitabxana olur, nə bilim, fərq eləmir yəni. Musiqi ilə məşğul olursunuz? Nağara. Nağarada. Onda yaxşı ritm duyğunuz olmalıdır. Nisbətən. Nağara çalışırsa, yaxşı ritm orada... Yəni, musiqi təhsilim yoxdur, özüm. Olmasa da var, amma ki, yəni, nağara çalmaq üçün ritm duyğusu olmalıdır insan. Dahi Nizami Gəncəvinin belə bir sıralar var. O deyir, qüvvət elmdədir. Başqa cür heç kəs heç kəsə üstünlük eyləyə bilməz. Nə qədər çox elmlərə yiyələnsək, biliklərimizi nə qədər çox artırsaq, əlbəttə ki, əldə edəcəyimiz uğurlar da əl çatmaz olmayacaq.